20 dekabr 2025. Yəni bu gün o gündür. Bu gün axır ki mən istədiyim qadını ilk gündə gördüyüm və həmin gündə aşiq olduğum bu qadın mənim həyat yoldaşım olmalıdır dediyim o şəxslə, Fatimə ilə axır ki mən evlənirəm. Ciddi, yəni bu gün necə deyim, insan həyatında bir dəfə olandı və mən həyatımda bir dəfə olan o şəxsi Fatimə seçmişəm və bunun üçün çox xoşbəxtəm. İndidən bu videoda böyük ehtimal ki, video rolik olanda buradan Fatiməyə də belə rahatlıqla deyirəm. Səni mən həmişə sevirəm, sevəcəm də bir ömür. Bugün sevimli insanlarımın, doğmalarımın nikah mərasimidir. Təbrik edirəm səmimi qəlbdən. Həmişə xoşbəxt olsunlar, həmişə. Hər ikisini də dəhşət çox istəyirəm, çünki ailəmin bir parçasıdır. Ailəmdən sayıram hər ikisini də. Ümid edirəm heç vaxt neynim, necə eləyim deməsinlər. Bir sözlə, həmişə xoşbəxt olsunlar, həmişə bir yerdə olsunlar. Дорогая Фатя, дорогой Эльбрус, я очень рада, что сегодня я могу присутствовать здесь. Я рада, что, Фатенька, наконец-то твоя заветная мечта исполнилась. Мы ждали этот день с тобой почти 4 года. Я рада, что ты смогла пройти с Эльбрусом все трудности, которые были на вашем пути. Я очень люблю и тебя, и Эльбруса. Он прекрасный парень, и правда, вы достойны друг друга и достойны всего прекрасного. Я вас очень сильно люблю, и я хочу, чтобы с этого дня в вашей жизни были исключительно счастливые моменты. Я вас очень сильно люблю, если что, я всегда рядом. Будьте счастливы. Hörmətli qonaqlar, bugün Elbrus bəy və Fatimə xanım nigaha daxil olurlar. Əziz dostlar, bugün sizin həyatınızda, qohumlarınızın və dostlarınızın həyatında ən təntənəli bir gündür. Siz müqəddəs ailə, məhəbbət və dostluq ittifaqına daxil olursunuz. Qoy bugündən etibarən həmin tarix yeni və xoşbəxt bir ailənin yaranması üçün bayram edilsin. Sizi bu məkana gətirən gözəl hisslər qoy qəlbinizdə daim yaşasın. Sizə bu həyat yolunda böyük uğurlar arzulayırıq. Elbrus bəy, nigaha daxil olmaq qədər ətraflı düşünmüsünüzmü? Hə. Gözəl. Fatimə xanım, nigaha daxil olmaq qədər ətraflı düşünmüsünüzmü? Bəli. Çox gözəl. Onda xahiş edirəm öz ittifaqınızı imzalarınızla təsdiq edəsiniz. Tak. Götürürük. Siz burada. Aha. Azərbaycan Respublikası Ailə Məcəlləsinə əsasən sizin nigahınız qanuni elan edilir. Sizə xoşbəxtlik, səadət və məhəbbət dolu həyat arzu edirik. Təbrik edirik, xoşbəxt olun. Mən də